Yani mən ürəyim tutur, qırc oluram. Bunun malicəsi ilə bağlı rayon başçısının yanında dəfələrcə olmağıma baxmayaraq. Başçı məni o qapıdan Cərəm müharibədə olsan qəbul eləmirdi. Bu da bu barədə çıxış eləyirdi. Ölkə başçısına kimə deməliydik biz? Bugün sosial şəbəkələrdə Cəlabadlı qazinin fəryad etdiyi görüntülər yayılıb. Belə ki, Cəlabad rayonu sakini jurnalist Saməddin Məmmədovun hüquq mühafizə orqanlarının əməkdaşları gəlib evindən aparıblar. Buna etiraz olaraq da jurnalistin qazi övladı Cəlabad rayon icra başçısı və adiyyatı qurumlara səslənərək atasının tez bir zamanda azad edilməsini tələb edib. Onun sözlərinə görə polislər evə baskın edib, nənəsini döyüblər. Jurnalistin anası oğlunun azad olunmayacağı təqdirdə özünü yandıracağını bildirir. Aprel müharibələrində olmuşam, ikinci döyüşlərdə olmuşam, çox çıxışlarım olub bu barədə. Bu cür idmançı yetişdirdiyi Saməddin Məmmədov jurnalisti eləyirdi, qaziləri, şəhid ailələrini çəkirdi, işıqlandırırdı ki, yəni bunlara kömək olsun. Çünki onun iki oğlu döyüşdə iştirak elədiyinə o bu hissi, ağrını başa düşür. Çünki bir oğlu xəstə kimi gəlib döyüşdən. Yəni mən ürəyim tutur, qırc oluram. Bunun malicəsi ilə bağlı rayon başçısının yanında dəfələrcə olmağıma baxmayaraq. Başçı məni o qapıdan Cərəm müharibədə olsan qəbul eləmirdi. Bu da bu barədə çıxış eləyirdi. Ölkə başçısına kimə deməliydik biz? Bu isə Cəlabad rayonunda ölkə başçısı sizlərə. Bax bu qazinin atası tutubsa. Amma bunun qarşılığı nə olacaq? Mən deyim, 2 saat ərzində bu xəstə də olsa ürək var. Bax bunun səbəbkarı rayon başçısı və sizsiz. Demək istəyirəm 2 saat ərzində buraxmasın. Mən bunu şantajçın demirəm. Avropada eşitsin, hara eşitsin. Biz deyirdik bizi yolla Avropaya. Demirdik bizi həbs elə. Həbs eləyirsə, bunun da bax deyirəm. Şərriyisiz, neyliyisiz bu blogeri. Bax bunun oğlu bu ürəyin yiyəsi Qarabağda vuruşub. Sən bayrağı qalxızıb. Erməni ilə vuruşmuşam. Bu ürəyisə bu ermənilər bizlə vuruşur. Bax bizim 30 minli maşı...